gözümüz tam samimi olan dünyada ve diyeceğim sözüm. Koşul bize ben şahit ol özüm. Her ekskresif burada seslenen tam samimiydi bizim sohbetler. Tam samimi, tam samimi sohbetler. Hər bir evin qonağıdır, Azərbaycan sayağıdır. Qonaqları mənalıdır, Samir ilə tam səmimi. Hər gün verir ruha qida, şeir muğam o da burada. Yayımlanır bu dünyada Samir ilə tam səmimi. Məskən salıb hər bir qəlbə, adı gəzir dodaq dildə. Başlanğıcı tam 12-də Samir ilə tam səmimi. Baxan bir də baxmaq istər, baxır qoca həm də gənclər. Ümitsizə ümit verər Samir ilə tam səmimi. Samir ilə tam səmimi. Xeyr olsun, əziz tamaşaçılarımız, xoş gördük. Bu alqışlar kim üçündür? Mənim üçün yoxsa bir nəfər onun üçün? Hər halda onu da çox istəyirsiniz, bilirəm, mən də hürmətli əməkdaşlarımız. Hər birinizi xoş gördük, əziz tamaşaçılarımız. Əvvəla həftəmizin ikinci günü, Çərşənbə bayramınızı təbrik edirik. Səhər tezdənən telefonum dayanmır. Dınq, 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 dınq. Ancaq təbrik mesajlar gəlir. Əslində, bir şey söyləyim. Çox xoşum gəlmir. O cür şəkillərdən hamı bir-birinə göndərir. Mən özəl xoşlayıram ki, yazasan. Səsli yazasan və yaxud özün götürüb nəsə yazasan. Məsələn, mən heç kimə o şəkil göndərmirəm. Şəkil göndərmirəm, çünki onu orada etiket deyirlər, işarələyirlər. Hamıya gedir ucdan tutuma. Amma mən istəyirəm, fərdi yazım. Çünki əgər o insan doğrudan çox istəyirəmsə, o insan doğrudan mənim üçün önəmlidirsə, fərdi ya səslə göndərirəm, ya da özüm zəhmət çəkirəm, əlimlə, əziyyət çəkirəm. Onun ləzzəti başqadır. Amma yenə də mən bütün tamaşaçılarımızı, bütün xalqımızı, doğmalarımı, əzizlərimi, buradan hər birinizi bu Çərşənbə günü münasibəti ilə təbrik edirəm. Artıq Xonçamız da hazırdır, gəldi studiyamıza Xonçamız. Deməli, Xonçalı Novruz gəlir. Saylı günlər qalıb desək, heç də səhv etmərik. Allah ruzunuzu, bərəkətinizi bol eləsin. Ən əsası bunu deyə bilərəm. Və onu da deyim ki, tamaşaçılarımız, təşəkkürüm var. Qeymim, kecimim həmişə olduğu kimi Zozandan. Nömrə bir Zozana təşəkkürlər qeymim, kecimimə görə. Saç düzümümə görə də təşəkkürüm olacaq. Art studiyasında çalışan usta Mirim. Miriyə təşəkkür edirəm, əli qolu var olsun, masazır, qurtuluş 93 yaşayış kompleksi, art, orada bir studiya var, orada hazırlayırlar, orada sərgiyə səhmana salırlar mənim. Mən çox danışmaq istəmirəm, mən qalsam da danışacağım, istəyirəm ki, Premium Klinikasından həftəmizin ikinci günü olduğuna görə, orada təbii üsullarla müalicə mərkəzinin direktoru, demək olar ki, Azərbaycanda nömrə bir təbib, loğman, onun rəqibi yoxdur.
Çünkü işini bilen bir Allah vergisi de ona ve bu vergini de o şefali elleriyle, meslehetleriyle insanlarımızın sağlığına, sağlamlığına həsr edir. Benim aziz dostum Seyfəddin Əsəd, buyursam. Seyfəddin müəllimin alqışlarının sesi niye bilir? Aha. Doktor buyur eyleş. Necəsən? Nə var, nə yox? Nə tərsən? Çox sağ olun. Yaxşısınız. Hoş gördük. Sizi burada görməyə şadam. Eyni zamanda təbii ki dünya şöhrəti, dünyada sevilən dünya televiziyasının Ramiz müəllim başda olan bütün kollektivini, gözəl kollektivini salamlayıram. Təşəkkür edirəm. Çox sağ olun. Eyni zamanda bu andan etibarən qoşulub Samir bəyin maraqlı aparıcılığınla bu iki saatini bu efirə sərf edən izləyicilərimizə xoş gördük deyirəm. O çərşənbəniz mübarək olsun deyirəm. Nə arzunuz var ona çatasınız deyirəm. Və təbii ki, narəm bugün də yenə sizin o dəyərli aparıcılığınız nəticəsində maraqlı mövzular və maraqlı söhbətlər olacaq. İnşallah, başqa cür ola bilməz. Bu arada, hörmətli tamaşaçılarımız, Seyfəddin Əsədin telefon nömrəsini görürsünüz. Efirdə ümumiyyətən internet sosial şəbəkələrdəki ünvanları da efirdədir, Instagramda, o cümlədən saytı da buradadır. Nə istəsəniz, sözünüz, söhbətiniz olsa yazarsınız da, zəng də vurarsınız. Bu öz yerində. Amma mənim bir deyəcəyim var, xatırlatmaq istəyirəm ki, proqramımıza Avesta qrupun NS Təmizlik Dünyasının, Milana Hospitalın, Masla Dobra Ayaqlarının, Kon Diyetin, o cümlədən Xəlifə Şadlıq Sarayının və artıq dünəndən bizimlə bərabər addımlayan yeni bir sponsorumuz Belisa Mebelin sponsorluğu ilə baxırsınız bizə. Təşəkkürlər. Doktor, bir nəğməli qonağımız var. Bilirsiniz də, o tərəflər, cənub tərəfdən təqdim olunan səslər bal səslərdir, şirin səslərdir. Bu insan da illərdir, oxuyur, el şənliklərindədir, toylarda, büsatlarda, bundan ötə həmişə aram-sıram efirlərdə görsənir, vaxtaşırı, vaxtı imkanı olduqca, nəsə yeni nəğmələr yazdırdıqca, söhbət Vidadidən gedir. Vidadi deyən kimi tamaşaçılarımız bilirlər ki, kimdir. Vidadi, buyur zəhmət olmasa, xoş gəlmişsən. Həsənov Vidadi, İsmailov. Sabahın xeyir olsun. Necəsən? Buyur, əyləş. Çox salam edəcək. Əyləş doktorun yanında görüm nə tərsən, nə var, nə yox, ay Vidadi. Samir və minnətdaram. Yaxşısınız. Çox gözəl. Mart ayı gözəl aydı, həqiqətən. Bəli, bayramlar aydı. Bütün əhval ruhu yaxşıdır. Həmişə də əhvalınız, ruhiyyəniz yaxşı olsun, həmişə də. Cəlilabadda nə var, nə yox? Qolum qanadım, Cəlilabad. Sağ olun, salamatlıq. Arzım, muradım, Cəlilabad. Çox sağ olun. Pul tez-tez getdim, gəldim, Cəlilabad. Hə, bilirəm, xəbərim var, çox gözəl. Xəbəriniz var, birində də sizlə elə qarşılaşdıq orada. Bir də Cəlilabadda yaşayırsan, yoxsa burada? Demək olar ki, yarı orada, yarı burada, belə. Hə, orada da evim var. Bəli. Sənin evin gözəldir, yoxsa Şamil Mustafayevin villası? Bir də Cəllabadın girişində baxam ki, Şamil Mustafayevin bir villası var. 3-4 mərtəbə, ilə rayona girəndə. Şamil Mustafayev köyün oxuyanlardandır, bugün də oxuyur, bugün də fəaliyyətdədir. Sənin evin hansı tərəfdədir orada? Elə bil, Alar kəndi var, yəqin ki, o... Olmuşam, çəkilişdə olduğunda orada Yusuf Mustafayevdə. Hə, yadındadır, Teymur Mustafayevdə iştirak elədi. Hə, orada elə qonşu kənddir, Günəşli kəndi. Günəşli kəndi, lap yaxşı. Barlı, bərəkətli Cəlləbadımıza buradan salamlar. Bu yaxınlarda da Əflatın Qubadov bir klip çəkdirdi Cəlləbadın. İndi hamını ora sığdıra bilməzdilər, 4 dəqiqəlik, 5 dəqiqəlik klipə. Hə, xeyir olsun. Cəlləbad oxuyanların əksəriyyətini ora salmışdı. Cəllabad oxuyanlarının əksəriyyəti, elələri vardı ki, orada mən tanım, dedi, bu ötən əsrin müğənniləridir. Hamısının orada belə görüntüləri vardı. 4 dəqiqəlik klipdir də. Ora görüntüləri olmayanlar da yəqin ki, Əflatın müəllim başa düşərlər. Vidadi, səndən bir ifa təqdim edək. Ondan sonra, hörmətli tamaşaçılarımız, zob xəstəliyindən əziyyət çəkənlər, oynaq xəstəliyindən əziyyət çəkənlər, bax, diqqətli olsunlar, zob, oynaq xəstəliyindən əziyyət çəkənlər, miqrenindən əziyyət çəkənlər. Bilirsiniz ki, dünyadan axın-axın insanlar gəlir Seyfəddin həkimin yanına, bu möcüzəvi təbib Loğmanın yanına. Miqren xəstəliyindən əziyyət çəkənlər, mədə-bağırsaq sistemində pozğunluq olanlar və belə deyək də,
Qurbağa ilə bilirsiniz, xanımlarımızın, elə xanımlarımız var sinələrində. Mastopatik şişlər olur, sonra boğazda olur. Bunların hamısının təbii üsullarının seyfətin əsət aradan qaldırır. Biz Vidadidən bir nəğmə təqdim edək, ondan sonra elə qaldığımız şəkildə də davam edəcək. Gözəl mənim Gülümdək sevgi Sonsuzu bir
Təşəkkürlər, Vidadi. Çox sağ ol. Sağ ol. Buyur, əyləş bu arada. Sənə çoxlu-çoxlu salamlar var. Elə sizin ellilərinizdən Elvin Telmanoğlu yazdı mənə. Sağ olsun. Ki, Vidadiyə çoxlu salamlar. Söylə, şair Səlamət, Beləsvardan. Onu salamlayırıq buradan. Ondan sonra Qacar, mənim həmkarım Qacar, bizim aparıcımız Qacar salamladı sizi. Sonra Beləsvar rayonundan Mansur bəy, Süsən xanım, Allah verdi müəllim, Rəhlə xanım, doktor sizə salamlarını çatdırırlar, o cümlədən Vidadiyə salamlarını çatdırırlar. Belə, Vidadiyə, gəl səndən başlayaq. Ümumiyyətcə, neçə ildə oxuyursan? 34 il. 34 il? Bəli. 34 ildə oxuyursan? 84-cü ildən. 84-cü ildən fəaliyyətdəsən. Məsələn, günündən, güzaranından, yaşayışından. Allaha şükür. Yaxşı da hər şey. İstədiklərini eləyə bildin, ümumiyyətcən, bu 34 ildə. Yoxsa hələ bugündən sonra planlaşdırırsan? Yox, tam istədiklərim hələ alınmır, amma yəqin ki, elə bu cür qismətimiş. Bu cür qismət? Bəli. Aha. Müğənni olanda gərək, bugün Vidadidən telefon nömrəsi söyləyəcəm. Vidadini indi tanıyanlar, tanımayanlar, axtaranlar, axtarmayanlar, hər kəs telefonu yazacaqlar telefona. Müğənnidə şans deyilər. Nəinki müğənnidə? Doktor, ümumiyyətcən, insanda şans olmalıdır. Nə iş görürsən gör, şansın olmalıdır. Adam var deyir ki, şanssızam. Nə işə əl atıran alınmır. Yəni, bu bir mənalı belədir. Ömür boyu da belə olacaq. Amma adam da var ki, oturur evdə, evin içində, həqiqətən, Rusun Allah talı qafını döyür, verir, deyir, alayı. Bir adamlar da var da, şanslı insanlar. Allah hər kəsin Rusunu versin. Heç kimin Amin. Gözü, heç kimin qazancında deyil, hamı zəhmət çəkir, əziyyət çəkir. Və Vidadi, deysən ki, bugündən sonra eləmədikləri və eləyəcəksən. İnşallah qismət olarsın. İnşallah, biz də sənə dəstək. Çox sağ ol. Bundan sonra tez-tez Vidadi ilə görüşdürəcəm sizi. Sağ ol. Söz vermişəm özümə. Minnətdarım. Doktor, keçin proqramımızda Seyfəddin Əsədin telefon nömrəsini emin təqdim edək. Zəhmət olmasa daha çox bizim telefon nömrəmiz efirdə olsun. Çünki tamaşaçılarımız zəng vurmaq istəyəcəklər. Instagramdan direktdən yazacaqlar Seyfəddin Əsədin internet ünvanlarına, sosial mediadakı ünvanlarına. O səbəbdən də bizim nömrələrimiz tez-tez efirə gəlsin. Tamam, buyurun, əlaqə saxlayın. Doktor, keçən proqramımızda bizə bir qaranlıq məsələlər qaldı. Qidalanmadan danışdıq. Hamını narahat edir bu qidalanma. Əslində, belə loru deyim də, təsəl, maşının maşında benzin tökməkdən götə ora salyarka tök və yaxud su tök. O maşın işləyər, işləməz. Dağlar da bütün. Düzdür. Bəli. Adi bir damcı qatqı olan kimi bir başqa problemlər ortaya çıxır. Bəli. O dəqiqə özün bir üzə verir. İnsan orqanizmində belədir. Düzgün qidalanmayanda, düzgün ümumiyyətcən yeməyəndə, düzgün yatmayanda, durmayanda problemlər ortalığa çıxır, xəstəliklər ortalığa çıxır. Necə qidalanmalıyıq ki, mədəmiz ağrımasın, özümüzü yorğun hiss eləməyək, belə həyat dolu olaq, enerjili olaq, kimi baxırsan elə yuxu basıb və yaxud həvəssizdir, heç nə eləmək istəmir. Xahiş edirəm bir həkim kimi, bax, bu sualımızı cavablandırarsınız. Samir bəy, çox sağ olun, maraqlı suala görə. Elə mən də bir Vidadi bəyi burada gördüyümə çox şad oldum. Mən biləni, Mehman bəyin toyunda siz var idinizmi, bilmirəm. Səliyanlı Mehman toyunda. Deməcə, doktor, qız toyunda mən oxudum. Öz toyunda toyum oldu ya. Yox, siz bunu Aqil Cəbiyevdən səhv salırsınız. Çox oxşurlar. Elə bil əkizdilər. Mən görən ki, məhtəb qaldım. Doktor, yox, hələ çoxdan səhv salırdım. Mən də siz səhv salırdım da. Mən Cəllabada gəlməyənə qədər. Elə bilirdim ki, sən Aqil Cəbiyevsən. Aqil Cəbiyev də görəndə sən elə bilirdim ki, bu başqa adam. Toylarda da həqiqətən doktor zeyir. Bugün bu verilişi Saitlər Kralı Yaqub Mehdioğlu Mehdiyev geniş əhatəli paylaşıb, yəqin xəbərim var. Və mən də elə gördüm, bilirdim ki, kimlə bir gün olacam bir yerdə. Aha. Və dedim, görmüşəm, olmuşam da bir yerdə. Bu o deyil, bu o deyil. Başa düşdüm. Zita Gita. Zita Gita. O ki, qaldı, ümumiyyətlə, yaradan insanı, Samir bəy, yaradanda nə xəstəlik vermir ona. Hər bir insanın hesab olunur, bir gün də gələcəkdə də görünür, keçmişdə də təsdiqini tapıb və bir gün də təsdiqini atıb, 100 yox, bir neçə 150 ömrü verilir insana. İnsanlar o ömrü və xəstəlik verilmir.
hansı andan ki körpə uşaq, doğulmuş uşaq qidaya qəbuluna başlayır, həmin andan xəstəliklər başlaya bilir. Aha. Diyatiz, səpkilər, köp və yaxud da ki, ishal, qəbizlik və qulaq ağrısı. Yəni, qida qəbulundan sonra bütün proseslər, xəstəliklər uşaqda başlayır. Və təbii normal qidalanmayanda görürsən ki, uşaq həssas olur ananın südünə mi və yaxud hər hansı qəbul etdiyi kimyəvi südə mi, ana, inək südünə mi, o yenə də o həssaslıq özünü alerjiya şəklində göstərir. Normal qaydada insanlar qidalansalar, yəni siz soruşduğunuz qaydada qidalansalar insanlar, heç vaxt xəstələnməzlər və 100 illərlə ömür yaşayarlar. İnsanlar qidanı qatırlar. İnsanlar qidaya bir həz vasitəsi kimi baxırlar və doymurlar, qidanı tez-tez yiyirlər. Heç kim onu o texnologiyla bişirmir, o texnologiyla qəbul etmir. Ona görə də mədə-bağırsaq sistemi ağız boşluğundan başlayaraq, məsələn, həzmin əsası ağız boşluğunda gedir. Gərək qidanı o qədər çeynəyəsən ki, ağızda olan o selik onu normal vəziyyətə sala ki, mədə onu gözləyə, mədə şirəsi arta. Və mədə şirəsi onun daxil olan kimi, orada olan qidanı həzmə keçirir və ötürür bağırsağa. Əsas sorulma prosesi gedir bağırsaqda. Yəni, qidanın qalma yeri olur bağırsaq. İndi biz burada bunu qarışdırırsa qidanı və qidanı qarışdıran zaman nə olur? Köp olur, həzm başa çatmır. Qəbul edilən qida bağırsaq taşına çevrilir. Bir insanda 4-6 kilograma qədər bağırsaq taşı əmələ gəlir. O da onun əsəbini pozur, yuxusunu pozur. Köp verir, diafragmanı qaldırır, o ürəyi sıxır, ürək döyüntüləri artır, tənəfüsü, ağciyərin həcmi azalır, nəfəs alması azalır və son nəticədə nə olur? Son nəticədə sorulma prosesi baş verir, normal baş vermədiyi üçün bu adamlarda həzm sistemi pozulur, nəticədə qaraciyər pozulur, hansı ki, bütün orqanizm qəbul edən qidaların zəhərlərini orqanizmdən təmizləyir, böyrəklər sıradan çıxır, hansı ki, yenə də oraya daxil edilən böyrək vasitəsilə xaric olmalıdır, artıq şlaqlar, toksinlər. Tamam. Doktor, bir şey deyək. Ümumiyyətcə, yaşıl çayım içməliyik, qara çayım içməliyik? Baxır kimə? Əgər miqrendirsə, baş ağrısı varsa, ona kafein lazımdırsa və yaxud ürək döyüntüləri normadan çox aşağıdırsa, ona kofe və yaxud da ki, qara çay vermək lazımdır ki, tərkibində kafein olsun. Tərkibində. Ancaq ümumiyyətlə götürsək, normal qaydada. Azərbaycanda o təbii bitkilər ki var, yarpız, ondan sonra yemişən, dazotu, kəhliyotu, həyatı boyu. Mənlə bəzən görürsən, mübahisəyə girirlər ki, olmaz, filan saytda, filan yerdə mən oxudum ki, ömür boyu kəhliyotu çay içmək olmaz. Mən tamam. Onlara... Instagramdan suallar verirlər sizə. Bizə cümləmi tutardım. Tamam. Yəni, izah edirəm ki, babalarımız, nənələrimiz qara çay və qənd duz görməyiblər. Həyati boyu kəhliyotu çay, yarpı çay içsən, heç nəyə ziyan olan deyil. Deyil. Fərdi qaydada, əgər kəhliyotu çay baş ağrısı vermirsə, fərdi qaydada, yarpı çay iç, ömrü boyu, həyatın boyu. Ömür boyu yarpı çay. Ömür boyu, məsələn deyirəm. Kəhliyotu qəbilirsən, onu iç. Doktor, qurudaq yarpızı qışda da istifadə edək, yoxsa... Qurutmasan qalmaz ki. Qurutmalı ixtiməli. Kölcədə qurutmalısın. Onu bilmirdim. Çünki mən bildiyimə görə, keçən dəvə Lalə xanım da dedi, yəni o bitkiləri də kör-körana istifadə eləmək olmaz, bizim aparıcımızdan söhbət gedir. Anası kör-körana istifadə eləyib, qonşunun sözü ilə dünyasını dəyişib. Məsələn, nədən gedir? Elə tutaq ki, gizikən çay, dəfnə yarpağı. Qanı qatılaşdırır. Sən bunu həyatın boyu qəbul edirsən. Qan qatılaşır, qanı yoxlatmırsan. Və qan son nəticədə nə əmələ gəlir? Tromb, infarkt. Həkim məsləhət olmalıdır. Elə bitkilər var. Ancaq yarpızda nə? Yarpızda ehtiyac yoxdur. Tamam. Yarpız çayı içə bilərsiniz. Yəni, yarpız, kəkör. Müqayisədə də yaşıl çay. Daha qiymətli, daha rahatdır. Yaşıl çay. Daha rahat. Vidadi, müğənnilər çay içən olurlar. Təbii bitkilərdən olan ot yadıma düşsə deyirsən ki, otu qoynaq. Çox yerdə deyirlər ot çay var, otdan çay var. Otu... Ot çay, ot çay. Bakıda ot çay istəyən, ot çay nə demək? Otu qoynaq quzu yiyir, qoyun quzu yiyir. Tamamilə düz. Bitki çay denən və ya çiçək çay denən. Bitki çayı normal elmadır, bitki çayı. Tamam. Bir daha desən, çay içənsən? Bəli, mən çay içənəm. Əsas da kəkliyodur, səni çox xoşlayıram.
Xoşlayırsa, ona görə gündən-günə cavanlaşma gedir də səndə. Sağ ol, çox sağ ol. Bitki çayı sevirsən, yoxsa belə qara çay daha çox? O qədər tünd çay içmirəm. Tünd içmirsən? Amma hər dəfə doktor demişkən, kəkökdə bizdə pastanın həmişə olub. Yəni biz biraz da elə o tərəflə yaxın olayın, gətirirlər yaxşı təmiz kəkökdə. Haradan gətirirlər? Bu bizdə yəni dağ tərəfdən də Lerikdən yardımlıdan. Haa, Lerikdən yardımlıdan. Tamam. Doktor, bir izləyicimiz mənə yazır Instagramdakı. Sizdən bir şey xayiş edim. Soruşardınız ki, xanım soruşur, tez-tez məndə göynəmələr olur. Bu nədən ola bilər? Anlamadım. Göynəmə yox, CD-yi nəzərdə tutur. Hə, CD-yi nəzərdə tutur. CD-yə çıxanda. Göynəmələr müxtəlif, istər müxtəlif. Yolxucu xəstəklər vasitəsində də ola bilər və yaxud şəkər xəstəliyində də ola bilər. O insanlar da tez-tez CD-yə gedə bilər və göynəmə verə bilər. Çünki orada iltihab yaradır, sistit yaradır. Eyni zamanda hər hansı bir digər orqanların, məsələn, tutaq ki, orqanda yaranmış hər hansı insanlar var, elə bir daş kariyerdir. Çoxlu miqdarda görürsən o duz kristalları böyüyür və daşa çevirir. Onlar gedəndə sehli qişanı zədəliyir. Sehli qişanı zədəliyir və orada hər an onlarda görürsən göynəmə şəklində şiddət ağrı çəkilir. Təbii üsullarla bunun malicəsi var? Təbii, müxtəlif vannalar, müxtəlif məlhəmlər, müxtəlif şamlar. Təbii. Təbii qaydada. Tamam. Buyurun, əlaqə saxlayın Sevədin həkimdən. Mən yenə də xəstəni görməmiş, xəstəyə bələd olmamış, xəstənin ümumiyyətən immun vəziyyəti ilə tanış olmamış. Bu şeylərə bir az cavab vermək çox çətindir. Sonra bir izləyicimiz yazır ki, hər qurbağanı zoba görə kör-körənə tutub boğaza qoymaq olarmı? Bu sualımıza cavab verin. Sualları bir az konkretləşdirək, çünki suallar çoxdur. Qətiyyən bağlamaq olmaz, çünki qurbağanın əksər növləri zəhərlidir, müalicəvi qurbağa cəmi 2 növdür. Ona görə də həkim və onu necə bağlamalı, necə tutmalı, hansı qurbağanı mütləq orada həkim məsləhətinə olmalıdır, ona görə kör-körənə olmaz. Sonra bir izləyicimiz yazır ki, məndə mütəmmadi qəbizlik olur. Bunun məlhəmləri varmı təbii üsullarına? Qəbizliyin müalicə eləmək, qəbizlik insan üçün bir faciədir bu gün, fəlakətdir bu gün. İndi bir nəfər bizdə müalicə olunur bu dəqiqə, Samir bəy. 21 gündən tez böyük bayra çıxmır bu adam. Ayda, 30 gündə, 25 gündə, ən tez çıxanda 21 gündən. Bu adamın əsəbi necə olar, bu adamın qanı necə olar, bu adamın rəngi rufu necə olar? Adı mümkün deyil, demək, ifadə eləmək. Şükürlər olsun, artıq düzəlir və səbəbi çoxdur. İstər disbakterioz, bağırsaq çöplərin normal nisbətdə olmaması və yaxud da ki ayrı-ayrı insanlarda məsələn yenə deyirəm qidaların qarışdırılması və bağırsaq taşlarının əmələ gəlməsi və yaxud da ki bağırsağın uşaq vaxtında müqəbizliyi valideynə diqqət yetirmir, kəskin şəkildə bağırsaq genişlənir və sonra ona yalnız məsələ görülür ki cərrahi əməliyyat lazımdır. Ona görə də xüsusilə körpək uşaqlarda qəbizliyin qarşısını almaq lazımdır. Qəbiz olan uşaqlarda yaddaş olmur. Normal rəngi olmur, normal sinistim olur. Ömür boyu da onda gedəcək bir xəstəlik. Bəlkə ki, də bağırsaq gençlənir və təmbəlliyə uyğunlaşır. Ona görə də hər səhər yuxudan duran kimi 4 stəkən su qəbulu, hər axşam yatanda yatmamışdan əvvəl 1 stəkən, dəfələrlə demişəm, 1 stəkən qaynar suya 5 ədəd qara gavalı qurusu, səhərə qədər dəmlənir, səhər tezdən gavalısını yiyir və suyunu da qəbul edir. Bir alma səhər, bir gün orta bir axşam, bir yer kök səhər, bir gün orta bir axşam yeməklə və 400 stəkan suyu və gün ərzində yayda 3 litr, qışda 2 litr su içməklə xeyli dərəcədə qəbizlik məsələsi üzərindən gələ bilərdir. Əmələ gəlməsə müraciət edirlər, ona kömək edir. Çox sayıda tamaşaçılarımız bizə Instagramdan yazdılar. Hal-hazırda Instagramda da onlaynıq, əziz tamaşaçılarımız. Oradan suallarınızı mənə birbaşa yaza bilərsiniz. Onlaynıq hal-hazırda. Deməli, daha çox da izləyicilərimiz mənə miqren xəstəliyinə bağlı yazdılar. Doktor ətraflı cavab verdiyinə görə reklamlarımızın vaxtıdır. Reklamlardan qayıdıb, əziz Instagram dostlarımız, televiziya qarşısında eləşib bizi izləyən tamaşaçılarımız sizin bütün suallarınıza cavab verəcəyinə qədər suallar gəlir. Bacardığım qədər suallarınızı cavablandıracağım. Demək, reklamlarımızın vaxtıdır.
NS təmizlikdən danışmaq istəyirəm sizə. Bilirsiniz ki, NS təmizlik dünyası. İndi görüntülərimiz də zəhmət olmasa emin təqdim et. NS təmizlik dünyası Azərbaycanda, hürmətli xanımlarımız, sizin qayğınıza qalan bir təmizlik şirkətidir. Yəni, evdə divan kreslonuz çirklənibsə, ləkələnibsə, tozlanıbsa, ümumiyyətcə görünüşünü itiribsə, zəng vurursunuz NS təmizlik dünyası, gəlirlər 15-20 dəqiqə ərzində divan kreslovuzu elə gözəl təmizləyirlər ki, elə bir ki, bu dəqiqə mebel mağazasından alıb gətirib evin içinə qoymuşsan. Xalça palazlarınızı, pərdə tüllərinizi, yorğan döşəklərinizə qədər yuyurlar antibakterial maddələrlə, insan əli dəymədən xüsusi texnoloji avadanlıqlarla görürsünüz. Divan kreslonu görün necə yuyurlar. Stollara baxın, şadlıq saraylarında, otellərdə, ondan sonra idarələrdə stollar çirklənibsə, adətən gedib oturuq şadlıq evlərində görürük ki, stol çirklənib, üstün yalandan örtüklərlə örtürlər. Amma şadlıq saraylarında, otellərdə, restoranlarda yerə xalça vururlar, doktor. Mıxlayırlar onu orada, qopuraq oradan. Bunlar gəlirlər xüsusi aparatlarla yerindəcə yuyub qurudurlar. Oradan çıxartmadan, yerdən çıxartmadan. Həm də çox ucuz qiymətə. Azərbaycanda ən münasib qiymət NS-dədir. Və ən yüksək xidmət, ən gözəl keyfiyyət NS təmizlik dünyasındadır. Proqramımızdan zəng vuracaqsınızsa, sadəcə deyin, tam səmimidən zəng vurmuşuq. Sizə xüsusi güzəşlərdə olacaq deyin biləsiniz. Ən əsası evinizdə divan kreslonuzun təmizliyinə riayət edin. Çünki orada yatırıq, orada günümüzün çoxu orada keçir. Xəstəliklər də bilirsiniz ki, tozdan, torpaqdan yaranır. Görün ki, belə baxırıq təmizdir. İndi mən çağırmışam onları, vaxtları yoxdur sadəcə. Gəlib yuyacaqlar, gözünüzün qabağında görəcəksiniz ki, bax bu təmiz bildiyimiz divandan ən azı bir 4-5 vedrə çirk çıxardırlar. Ən azı. Təşəkkürlər NS təmizlik dünyasına. Və danışmaq istəyirəm sizə Slobada məhsullarından. Bilirsiniz ki, Rusiyadan Azərbaycana idxal olunur. Dünən nümayəndələr də gəlmişdi. Bura mən Elşən bəy salamlayıram, işlərində uğurlar arzulayıram. Qarşıdan Novruz bayramı gəlir, alanda, yeyəndə, Slobada məhsulları alın, yeyin. Slobada məhsulları tam orqanikdir. Deməli, tam orqanikdir, tərkibində heç bir qatqı maddə yoxdur. Ona görə, yəni, alın, alanda malın üstünü oxuyun. Ümumiyyətcə, nə alırsası alın. Görün, onun içində nə var, tərkibində nə var. Sonra deyirik ki, xəstələndik. Böyrəyimiz sıradan çıxdı, ciyərimiz sıradan çıxdı, mədəbağarsığımız sıradan çıxdı. Niyə? Çünki alıb yediyimiz şeyin üstünü oxumuruq. Bilmirik, bu nədir, nə deyil. Marketə gedəndə mən götürmüşəm özümdən, hamısını oxuyuram, harada istehsal olunub. Hətta telefonuma yazmışam barkod, barkoduna qədər vururam ki, hansı ölkədə istehsal olunub, haçan istehsal olunub. Bu dəqiqə internet əsrədir. Baxırıq ki, o qədər... Saxlama müddətinə vaxt qutarır, ən əsası. Ən əsası, saxlama müddətinə vaxt qutarır. Və bu məhsullar, deməli, mayonezi, günəbaxan yağları, indi sabahdan bizim mətbəximizdə bu məhsullardan gözəl yeməklər hazırlayacaq. Təsəvvür eləyin, görsən zəhmət olmasa. Bütün, mən dünən örgəndim ki, doktor, bax ona bir sual verdim, onların belə günə baxan simiçka halvası deyirik də, Agravet firmasının belə bir məhsulu var, deyirəm, o doğrudan tərkibi simiçka, deyir ki, Samir, vertolyotla bir gün gəzəsən Rusiyada, Rusiyada nömrə bir fabrikdir, istehsal kombinatı, nömrə bir nişanını alıblar. Təsəvvür elə ki, vertolyotla deyir, bir gün gəzəsən o sahəni qutarmaz, ancaq qarğıdalı günə baxan sahəsin. Düzdür, zeytunların başqa xarici ölkələrdən alırlar, amma qarğıdalı, günəbaxan elə Rusiyada yetişdirilir. Özləri yumurtasına qədər yetişdirirlər orada, toyuğun, cücə, hər şeyin. Onların tərkibinin hamısı tam təbii orqanikdir, mayonezlərin tərkibində kraxmal yoxdur. Bax, Azərbaycanda satılan mayonezlərin hamısının tərkibində kraxmal var, bunun tərkibində kraxmal yoxdur. Deməli, beta-karotin var onların tərkibində, rənglərini dəyişdirirlər. Vitamin A-ya keçir, bəli. Bəli, təsəvvür edir ki, yoxdur bunun tərkibində. Rəng dəyişən, kraska vursunlar, biraz zeytun rəngi olsun, biraz nə bilim, sarı rəngli olsun, heç bir qatqı maddəsi yoxdur. Alanda Slobada alın, yəni bir sözlə. Sirk plasteridəki gördünüz də, dünənlər burada neynədilər. Xarikələr yaratdılar, doktor. Nərman, istəyirəm sənin o qara əllər və tamasaçılarımız görsün. Ya da gətir, mən buradan təqdim edim. Deməli, silik plaster bir paçqası 4 kvadrat yarım divarı görür.
10 manatda bir paçkası. Təsəvvür eləyin ki, qara suvağında üstünə vurmaq olur, üzlənmiş divara da vurmaq olur. Kimin evi nəm çəkir, rütubət çəkir, bir mənalı olaraq sirk plaster alsın. Kley də içindədir, tökürsüz vanlıya, suyu da tökürsüz içində, kley də içindədir, o da parçadır. Xəmir kimi yoğurursuz, yığırsız kloklara. 12 saat qaldıqdan sonra götürüb vurursuz divara. Hər yerdə satışdadır. Sadəcə alanda sertifikat tələb eləyin ki, sizi dələduzlar alatmasınlar. Bazarda bildiyimə görə yox, elə mənə çəkib göndəriblər, zəng vurublar ki, saxta mal var. Bizim əməkdaşlarımız da alıb bura gətirmişlər o saxta malı. Sadəcə mən çıxardıb efirdə göstərmədim. Sirk plasterə təşəkkürlər. Kondiyetlə arıqlayacağıq 11 kilo. 2 aya, 4 aya 22 kilo. Kondiyet sizi istədiyiniz bədən ölçülərinə qovuşduracaq. Hər gün 3 kap yeyəndən sonra qəbul edirsiniz. Bol su ilə, bu da mədənizdə toxluq yaradır. Şəkərli diabetlər belə kondiyetə güvənə bilərlər. Bir kondiyet alana bir əl kremi hədiyə, iki kondiyet alana bir kondiyet hədiyə. Təşəkkürlər. Masla dobra yağları, dadlı, ləzzətli yağlar marketlərinin hər birində var. Yeməklərin, şirniyyatların səhər yeməyində masla dobra yağlarına güvənə bilərsiniz. Masla dobra yağları adı kimi dadı var, həm də hədiyəlidir. Orada ərzaqlar qoyulub sizin üçün. İstədiyiniz ərzaqlar da yağın üstündə hədiyə kimi götürə bilərsiniz. Gəldik rekord günə baxan tumları. Bayram qabağı bütün müştərilərini sevindirir. Topla qazan kampaniyasına start verib, məişət, avadanlıqları, elektrik cihazları, yataq dəsti, qonaq dəsti, yumşaq qoltuq dəsti kimi mebelləri sizə hədiyə edir. Sadəcə alırsınız, çırtdırırsınız və qazanırsınız. Rekorda təşəkkürlər. Avesta qrupdan danışmaq istəyirəm sizə. Qoz ağaçları gəldi. Doğrudan bax, bu qozlar çox gözəl qozlardır. Ondan hamı yeməlidir. Mən buradan məsləhət görürəm ki, bax, xonçalarınıza bu qozlardan qoya bilərsiniz. Şəkər birazının içinə bax, bu qozlardan qoya bilərsiniz. Evdə paxlava bişirirsiniz, müstəq bu qozlardan istifadə eləməlisiniz. Bu qozlar çox dadlı qozlardır. Hamı yesin, uşaqdan böyüyə. Əkin 2 ildən sonra bax, belə-belə olacaq. Sadəcə onu qəşəng qulluq eləmək lazımdır ki, yəni metrə yarım hündürlüyü var ağacın. Metrə yarım hündürlüyündəki ağac 2 ildən sonra 35 kilo bax belə-belə qozlar verir. Nərman, doğrudan sən də yeməlisən o qozlardan. Azərbaycanımızın bütün boş əraziləri, kənd təsərrüfatı ilə məşğul olan insanlar bu qoz ağaclarından alıb əkməlidirlər. Məsləhət görürəm sizə bu qoz ağaclarını. Bu qoz başqa bir söhbətdir. Qoz da ala bilərsiniz, badam da ala bilərsiniz. Gilaslar var ki, armudu stəkanın başından içəri girmir. Elə gilaslardır, belə-belə. Və bunların genləri dəyişilməyib. Mən öyrəndim ki, qozun, fındığın, badamın genin dəyişmək olmur meyvələrin. Çoxsun olur, amma qozda alınmır. Ona görə də bax, bu qozlar həqiqətən təbii qozlardır, ala bilərsiniz. Milano Hospitaldan danışmaq istəyirəm sizə. Milano Hospital, əziz tamaşaçılarımız, Milano Hospitaldan yeniliklər var. Onurğa xəstəliyindən əziyyət çəkənlər, onurğasında problem olanlar, prostat adenomasından əziyyət çəkənlər, dediklərinə görə 10 gün müddəti var müalicəsinin prostatın. İynəsiz, davasız, dərmansız, həm də əməliyyatsız. Və keçən dəfə Elnur doktor burada söylədi, elə onun adından burada çıxış eləyirəm. 10 gün içində sizi prostat xəstəliyindən azad eləyirlər. Kimin onurğasında problem varsa, doğrudan ciddi bir problem yaşayırsa, Səriyə xanımdan əlaqə saxlasınlar. Sonsuzluq bu bir problemdir. Amma dediklərinə görə 5600-dən çox sonsuzam deyib ümitsizliyə qapılan insanların üzünü güldürüb Milano Hospital. Buyurun, Nərman Nərmanov rayonu, yəni Nərmanov metrosundan pulsuz sizi marşrut aparır Milano Hospitala, pulsuz da oradan gətirir, düşürdür metronun yanında. Belə, Xəlifə Şadlıq Sarayına gedəcəksiniz, orada toy eləyəcəksiniz. Çünki 35 manata menyu təqdim edirlər sizə. Harada keyfiyyət varsa, təqdim edək xəlifəni, orada bilin ki, keyfiyyət varsa, orada xəlifənin adı var. Doktor, menyunun qiyməti 35 manatdır. Təsəvvür eləyirsən, nə yoxdur menyuda, nə cür yeməklər deyirsən, nə cür salatlar deyirsən, həqiqətən də doludur stolun üstü, barmağı qoymağa yer tapmırsan, əziz tamaşaçılarımız, ye ki yəsən. Təsəvvür eləyin ki, stola baxanda elə bilsin ki, 80-90 manatlıq menyudur bu. Yəni, xəlifə bir başqadır, ora gedən bir də oranı arzulayır. Təşəkkürlər xəlifəyə, mən Fəxrəddin müəllim buradan salamlayıram, böyük bir komanda ilə bu məsuliyyətli işi öz üzərinə götürüb. Reklamlara ayrılırıq, reklamlardan sonra davam eləyəcəyik, bizdən ayrılmayın, təbii ki,
gözəl ifalar olacaq. Reklamlar. Mən tək səni qəlbimdə bəslədim bir gün kimi gedendi bir gün.
Təşəkkürlər, çox sağ ol, çox var ol, buyur əyləş. Belə, doktor, bu yaxları miqrenlə bağlı mənə yazdılar. Bu arada şair Kənan hər birinizi salamlayır. Kənan Qurbanoğlu çoxlu-çoxlu salamlar göndərir hər birinizə. Doktor, bu miqren xəstəliyi ilə bağlı danışaq. Çünki mənə Instagramda saysız... Belə deyim də, saysız hesabsız yazılar gəldi ki, miqren xəstəliyindən əziyyət çəkirik, vəziyyətimiz stabil deyil, artıq 1 mart ayı başlayandan baş ağrısından ölürük deyən tamaşaçılarımız var burada. Nədir bu miqren? Hər dəfə danışırıq, amma mən istəyirəm yenə tamaşaçılarımıza, yəni azlıq eləyir biz, həftədə bir dəfə danışırıq. Siz buradan belə deyək də əlamətlərini söyləyin ki, insanlar bilsin ki, miqren onlarda yəni o əlamətləri necə olur? Miqren beyin toxumasının oksigenlə təchizatın azalması deməkdir. Son nəticədə də ağrı əmələ gəlir başda. Beyin toxumasının acılığı, oksigen acılığı özünü ağrı şəklində göstərir. Və təbii ki, orada onun miqrenin yüzlərlə növü olduğu üçün tamamilə düz deyirsin. Nə qədər danışırıq, nə qədər izah edirik, yenə də yazır ki, yox, məndə miqren deyil. Yəni, mənim boynumun arxasının ağrı tutub gəlib yuxarıya doğru, gözümə doğru gəlmir, ürək bulanma vermir və yaxud qusma vermir. Bəs nə olur? Mənim gözümün qarşısında elə bir qara nöqtələr gedir. Və yaxud da ki, gizgah nahiyyəsindən tutur gözümə ağrı, şiddətli ağrı vurur, gözüm zəifləyir, görməm xeyli dərəcədə zəifləyir, əsəblərim pozulur. Və yaxud da ki, halsız deyirəm, və yaxud da ki, deyir ağrı boyun arxasından tutmur, düz ortada iki tərəflə ağrı olur və yaxud da deyir ki, məndə frontit var, alnımda ağrılar var, tutanda az qalır gözüm çıxsın. Yəni, Samir bəy, və yaxud fobiya formasında, qorxu formasında özünü göstərir. Bunun dediyim kimi yüzlərlə növ var və şikayətlər də ona görə müxtəlifdir. Ancaq bütün hallarda miqrenin fərqləndirən bir xüsusiyyət var ki, miqren hələlik yer üzündə iynə, dərmanla müalicə olunmur. Ona görə də onun dünyada müalicəsi yoxdur. Və çox şükürlər olsun ki, təbii üsullarla müalicə vasitəsini biz tapmışıq və bugün minlərlə, on minlərlə insanı baş ağrısından azad edirik. Və xəstələrimizin də çox böyük əksəriyyəti miqrendir. Və siz də bunu şahidisiniz. Bəli. Premium klinikasında özünüzə zəli qoydurmaq gələndə bunu gördünüz. Bəli. Və təbii ki, niyə bu belədir? Çünki biz həmi qanı durulduruq, həmi orada təbii ki, şah rol arınındır, arı zəhərindir, arı məhsullarındır, arı südü, çiçək tozu, vərəmmu, hətta bəzi hallarda, şiddətli ağrılarda ağrının ölçüsündən də istifadə edirik, ancaq ağrı zəhəri şaddır. Ağrının balından istifadə edirik, çiçək tozundan istifadə edirik və orada eyni zamanda istifadə edirik. Biz bir mənalı şəkildə, çox geniş şəkildə istifadə edirik zəlidən. Zəli çox gözəl effekt verir. Eyni zamanda qurbağadan, əgər yuxusu pozulubsa, əsəbləri gərginsə, qurbağadan da istifadə edə bilirik. Eyni zamanda təbii məlhəmlərdən və mumiyyadan geniş şəkildə istifadə edirik. Və bu baxımdan da miqrenin müalicəsi hələlik, dediyim kimi, dünyada bizə məxsusdur, premium klinikasının təbii üsullarla müalicə mərkəzində. Və bu baxımdan da mən miqreni olan xəstələrə, baş ağrısına əziyyət çəkən adamlara baxmayaraq, yaşından asılı olmayaraq, 2 yaşı da ola bilər, 25 yaşı da ola bilər, 55 yaşı da ola bilər, ən çox xanımlarda menstrual sikl dövründə başlayır, ən çox. Və yaxud qutaranda başlayır, və yaxud duş qəbul edəndən sonra başlayır ağırlar. Külək vuranda başlayır, ac qalanda başlayır, əsəbləşəndə başlayır, xoşuna gəlməyən adamı görəndə başlayır. Yəni, miqrenin tutma səbəbləri yüzlərləndir. Tamamilə bu xəstəlikdən azad olmaq olur, doktor? Tamamilə bu xəstəlikdən azad olmaq olur, yalnız təbii üsulla. Samir bəy, çox yerində dediniz, məsələn, indi qutarır veriliş, yüzlərlə yazırlar demək WhatsApp-a və yalvarır. Mənim maddi imkanım yoxdur və yaxud uşağım var və yaxud nə? Mənə bir şey deyəməm burada. Biz deyirik, bunun müalicəsi yoxdur. Yəni, iğnə dərmanla. Buradan söz deməklə, bu ələdinin seyirli çubuğu deyil ki. Bəli, yəni xəstəni görməmiş. Necə ola biləsən? Yox, ikilat görübsən. Buradan biz deyirik, qalmalısan, bu müalicəni almalısan. Görülməlidir ki, doğrudan diagnozu nədir?
Buradan deməklə necə ola bilər ki, evdə o miqren düzəlsin? Bir şey dünyada deyirik, müalicəsi yoxdur. Bu deyir ki, mən bir söz deyirəm, mən burada evdə yaxşı olum. Evdə eləyim. Heç qətiyyən, deməli, hörmətli tamaşaçılarımız, bu mümkün olmayan bir şeydir. Çünki miqren xəstəliyi elə bir xəstəlikdir ki, ən azından həkim müayinəsində olmalısınız, doktorun yanında olmalısınız, sizə diaqnoz qoymalıdır, müalicəviz neçə gün olmalıdır, neçə gün bu müalicə davam etdirilməlidir. Bax, bunların hamısını da Seyfəddin Əsəd sizə deyəcək və siz də buna əməl eləməlisiniz. Əməl etməyənlər də əməl etmək məcburiyyətində olmalıdırlar ki, bu ağrılardan, bu acılardan tamamilə canları qutarsın. Çünki miqren hələm-hələm sağalan bir şey deyil. Onu xüsusi məlhəmlərlə, arı ilə, zəli ilə və digər vasitələrlə, arı məhsulları ilə doktor müalicə edir. Doktor, şərait var da klinikada qalmağa? Yox, qalmağa şərait var, bəli, böyük klinikada. Qalmağa var və yaxud da ki, bizdə prosedur ən çoxu bir saat ərzində prosedur qutarır. Çox adam gün gəlir. Ərzində. Gün ərzində. Gəlirlər, görsə müalicəsini alır, gedir. Evimi tutur qohumlarına, evində yəni, hamını yerləşdirmək mümkün deyil. Ona görə də... Sabahsı təzən gəlir. Sabahsı Hər təzən. Gün gəlir, eyni qaydada müalicə alır, gedir. Prosedurunu alır, gedir, bəli. Miqren xəstələri, yəni sizin doğrudan üzv-üz gülməlidir ki, Bunun bir nöqtəsi var. Azərbaycandadır. Bir müalicə nöqtəsi var. Və bunu dünyada hər yerdən eşidən bizim dilimizi bilən insanlar gəlirlər. Sən buradan bura elə adam ola bilməz ki, əyalət deyərsən, onun başıda qohum olmasın, bir qalma yeri olmasın. Bir şey ola bilməz. Başı ola bilməz mümkün deyil. Belə də ki, otel var, otel var. Hər şey var. Gidib qala bilərlər. Vidadi, bax, hələm-hələm doktor ələ düşmür, ha. Doktorun qəbuluna getmək, onun qəbulunda olmaq, çox müşkül məsələ. Mən özüm ora gedəndə əsəbləşirəm. Bilmən, mən növbə gözləmək istəmirəm. İstəyirəm ki, bilmirəm, gedib yanına çata bilmirəm. Bir deyəm, ay doktor, mən də buradan. Olub dəfələrlə xəstə aparmışıq. Bizim elə mənim həmkarım Qacar həyat yoldaşını gətdi, doktor müalicə elədi. Şəfa tapdı Samirə xanım. Ondan sonra mənim bacım, çox ailə üzvlərimizi aparmışam. Xalamı gətirmişəm, bibimi gətirmişəm. Hamısı müalicə olunublar. Bilmək istəyirəm, ümumiyyətlə, nə problemlərin varsa, nə problem, tükündən dırnağına qədər, denən doktora. Yo, biz bir problemin var. Doktorla biz gələrik, görüşərik inşallah. Hə, sən təşkiləcək deməlisən. Elə bir, yox, elə var, həqiqətən də. Var? Mənim özürsüm, yoldaşım biraz, məndə mingir, nə doktor, migren. Baş ağrısı. Hə, baş ağrısı. Neçə illərdir doktor. Və sən niyə gətirmişsən doktoru yanı? Doktor burada əlimizdə. Sözüncü... Elə son zamanda elə fikrimiz də var, ona görə biraz elə, dedim, qoy, bir işlər yaxşı olsun, gedək inşallah. Gedək, nə qədər yaradıcı adamların xəstəliyidir bu. Nə qədər yaradıcı adamların xəstəliyidir. Çünki toya gedirik, kondisioneri yandırırlar. Çox məşhur insanların xəstəliyidir və heç kim, hamı bir mənalı şəkildə inam yoxdur. Çünki girir internetdə, hansı nevropatologdan soruşanda deyir ki, yoxdur dünyada. Və yaxud kimə müraciət edir, hansı həkimə deyir, dünyada bunun müalicəsi yoxdur. Və insanlar özü də biraz qorxular çəkinir. Var. Müalicə var. Seyfəddin Əsəd sizi gözləyir. Deməli, bizə səhər tezənlər tezən işə gələndə, sabahları mətbəximizdə göstərəcəm. Sabah tezən işə gələndə, birazdan Instagramda da çəkib çəkmişəm, paylaşım edəcəm. Sabah mətbəximizə gələndə orada sizə göstərəcəm. Mən Elvin var, bir dostumuzdur, doktor. Balaca özünə bir mağaza deməyə, bir balaca bir butik açıb, nə satır satsın, 1 manat 99 qəpiyə və yaxud 99 qəpiyə. Bizim elə qurtuluşda, masazırda, həyətimizdədir. Sabah mən oradan gözəl mətbəx qabları gətirəcəm. Bax, burada göstərəcəm sizə ki, nə cür ucuz qiymətə, nə cür qablar var orada. Elvinə bütün işlərində uğurlar arzulayıram, zəhmətkeş bir insandır. Allah xeyrim versin. Altınay deyilən bir yerdir. Aparacağım sən orada, doktor. Bəyənəcəksən. Reklamlarımızın vaxtıymış. Vaxtıymış. Onda mən NS təmizlik dünyasından danışım. Əziz xanımlarımız, hörmətli otel müdürləri, hörmətli restoran müdürləri, nə bilim, kafe... Bilirsiniz ki, oranın təmizliyi birinci növbədə olmalıdır. Birinci növbədə olmalıdır. Stollarınız çirkilidirsə, oturacaq stolları çox ucuz qiymətə yuyub təmizləyirlər. Divan kreslonu 15 dəqiqə ərzində 50 manata yuyurlar. 15 dəqiqə ərzində.
Təsəvvür edirsiniz, evdən çıxartmadan divanımız, kreslovuz evin içində qalır. Siz ona bir stəkan çay və yaxud su, kofe gətirənə qədər gəlirsiniz ki, divanımız hazırdır. Çox gözəl belə avadanlıqlar var. Mənim evimdə gəldilər, təmizlədilər, vidadi. Nə tər yudularsa, biri o başdan başladı, biri bu başdan başladı, bir də gördüm divanım, kreslom təmizdi. Stollarımı tərtəmiz yuduzdurdum. Sonra bax, pərdələriniz, xalçaların kvadratı 2 manat 50 qəpikdən yuyurlar. Divan kreslonu 50-cə manata. 50-cə manata yuyurlar divan kreslonu. Amma başqa təmizlik şirkətləri, doktor, 80 manata, 90 manata, 120 manata yuyur bir divanı. Ən ucuz bunlardadır, 50 manat. Yüksək xidmət, keyfiyyət, münasib qiymət. Yəni, buyurun, əziz xanımlarımız, bayram gəlir, evinizin divan kreslolarını eniz təmizlik dünyasına həvalə edin. Zəng vurun, əməkdaşlarla əlaqə saxlayın. Atellərdə gəlib yerin kavraritini, ondan sonra divanları, kresloları, hamısını yuyurlar. Restoranlarda stolları, oturacaq stollarını gəlib elə gözəl yuyurlar ki, elə bil bu dəqiqə mebel mağazasından alıb gətirib qoymuşsan bura. Yəni, orada stollar çoxdur, onlara xüsusi indirimlər var. Qəpi quruşa yuyurlar, təsəvvür edirsiniz. Təşəkkürlər eniz təmizlik dünyasına. Və danışmaq istəyirəm sizə Xəlifə Sadlıq Sarayından. Analoqı olmayan bir məkandır. 35 manatı menyu harda var. Başqa yerdə gedin, deyin ki, 80-90 manat o menyu. Barmağınızı qoymağa yer axtaracaqsınız. Hara barmağımızı qoyaq və ya, barmaq deyim, telefonum. Hara qoyum, telefonum. Əş, burada kebab, burada salat, burada meyvə. Bay, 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 bay. Ye ki, yəsən, qutarmır. Təsəvvür elə, stolun üstündə nə yoxdur, nə yoxdur. Bax, orada personal. Qoyur qabaq, o qutarmamış öbürsün. Deyəsən, ha, qardaş, bəsdir, day, bir balaca mədəm var da. Həqiqətən çox gözəl xidmət var xəlifədə. Seçiminiz zor olsun. 35 manata menyu sizə təqdim edir. Fəxrəddin müəllim, təbrik edirəm. Yeni içi komandası ilə artıq orada fəaliyyətə başlayıb. Təşəkkürlər. Danışmaq istəyirəm sizə Slobodadan. Bilirsiniz ki, Slobada Rusiyadan Azərbaycan bazarına idxal olunur. Bütün supermarketlərdə Slobodanın mayonezləri, keçupları, günəbaxan, qarğudalı, zeytun yağları satışdadır. Tərkibi tam orqanikdir. Heç bir konservant yoxdur. Yeni dəyişdirilmiş maddələr yoxdur. 6 ay bunları istəyirsiniz soyuducuda saxlayın, istəyirsiniz elə ev şəraitində saxlayın. Xarab olma söhbəti yoxdur. Tərkibində xıraxmal yoxdur. Beta-karotin yoxdur. Rəng vururlar, nə bilim, min cürə aynı oyun qatırlar tərkibinə kimyəvi maddələr və o da bizim içimizi, çalatımızı darmadağın edir. Bunlarda heç nə qatqı yoxdur. Tam təbii orqanik məhsullardır, ərzaqlardır. Marketə gedəndə Slobodanın yağların yaddan çıxartmayın, mayonezlərin yaddan çıxartmayın, keçupları. Deməli, kebabla bir ayrı, kartofri ilə ayrı, nə bilim, qril ilə bir ayrı. Yəni, keçupsuz bu dəqiqə keçinmək qeyri-mümkündür. Yəni, yeməyin qırağında bizdə belədir məsəl üçün, keçup olmalıdır. Və danışmaq istəyirəm sizə Silk Plaster'dan. Silk Plaster bir paçkası 10 manatdır. 4 kvadrat yarım divarı görür. 99% barama ipəyinin lifidir və tərkibində kley var. Sadəcə qatışdırırsınız və vurursunuz divara. Kimin evi nəmişlik çəkirsə, evin künç içərdən söhbət gedir, iç divardan. Evin içində divarın künçləri qaralırsa, aboylarınız qopursa, bax, bir ildən çoxdur bizi vurmuşuq bura. Divarımızda bir qüsur, bir nöqsan yox. Mətbəximizdə dünənləri təmir elətdirdik. Sabahları göstərəcəm sizə. Təşəkkür. Artıq Nərmə, sağ olsun. Kamran göstərir. Təşəkkür edirik. Çox sağ olsun, təşəkkürüm bildirirəm. Və mən danışmaq istəyirəm sizə Kondiyetdən. Kondiyet harada varsa, orada istənilən qəşəng bədən ölçüləri var. Gündə 3 kapsula yeməkdən qabaq atırsınız, bol su ilə qəbul edirsiniz. Bunun nəticəsində də arıqlayırsınız, olursunuz yun çubuğu. Hürmətli Toppuş xanımlar, toppuş bəylər, arıqlamağın vaxtı zamanıdır, qarşıdan yay gəlir, yay paltarlarını bilirsiniz. Qışda yenə ört bastır eləmək olur o artıq çəkiləri, yayda nə varsa hamısı çıxır üzə. Alanda kondiyet alın, onunla arıqlayın. 2 aya 11, 4 aya 22 kilo. Masla dobre yağlarından danışım sizə. Yeməklərin şirniyyatlarının hazırlanmasında masla dobre yağlarından istifadə edin. Bütün marketlərdə var, həm də hədiyəlidir. Dadlı ləzzətli masla dobre yağlarına təşəkkür edirik. Milana hospitala gedəcəksiniz, onurğa xəstəliyindən əziyyət çəkirsinizsə, səriyə doktor. Prostatın adenomasından əziyyət çəkirsinizsə,
Elnur doktor. Ümumiyyətlə daxili xəstəliklərdən əziyyət çəkirsinizsə, İran İslam Respublikasından o klinikada çalışan Məhəmməd doktor. Cinsi zəiflikdən, cinsi infeksiyon xəstəliklərindən əziyyət çəkirsinizsə, orada xarici ölkələrdən həkim mütəxəssislər yolunuzu gözləyir. Sonsuzluğa yox deyir bir sözdən. Övladınız yoxdursa, bu sizin üçün problemdirsə, amma Milano üçün problem deyil. Gedin Milano Hospitala, əlaqə telefonunu da görürsünüz. Rekord günə baxan tumları alıb çırtlayacaqsınız, bol-bol hədiyələr qazanacaqsınız. Hədiyələr nədir? Yataq dəsti, qonaq dəsti, məşət avadanlıqları, elektrik cihazları, hamısının kuponları var, vidadi. Evdə uşaqlara denən alanda, çırtlayanda topla qazan kampaniyası da var. 1 manatdan 100 manata qədər nəqd pul qazana bilirsiniz. Elə marketdən yaxınlaşırsınız, kassadan deyirsiniz, pulumu verin. Həqiqətən. Təşəkkürlər rekorda. Avesto Group, bizim sevimlimiz. Bax, bu qozlar. Bu qozlardan alırsınız, əkirsiniz, əz tamaşaçılarımız. Mən istəyirəm ki, uşaqdan böyüyə hamı bax, bu qozlardan yesin. Bu qozlar Amerikadan gəlib, iri-iri qozlardır, yağlılığı çoxdur. Bu qozdan bir dəfə yiyən, dadı qalır damaqda. İstəyir elə hər gün o qozdan yesin. Metrə yarım hündürlüyündə ağaçlardır, amma üstü... Bilirsiniz nə olur? Pitrax kimi. 35 kilo vidadi. 35 kilo qoz. Harada görmüsən? Cəllabadda deyib, boş sahələr, boş torpaqlar. Alın əkin qozdan. Çələyə qoyun bir qırağa. Pul qozdadır. Bu ağaçlar 10 ədədi 139 manatdır. Topdan pərakəndə hər yerə çatdırılmada pulsuzdur. Biz getdik. Reklamlara, reklamlardan qayıdırıq qaldığımız yerdə. Aha, Belisa Mebel bizim sponsorlarımızdan artıq dünəndən qoşulub, az qala unutmuşdum, bol-bol hədiyələr. Belisa Mebel 1-ci mikrorayonda Sumqayıtda. Bilirsiniz ki, Nərman Nərmanov küçəsidir ora. 1-ci mikrorayonda Belisa Mebel də, doktor 7000 manatlıq mebel olub 3000 manata. Təsəvvür edirsiniz, mən dünən heyrətə gəldim. Künç divanlar 459 manata, ondan sonra orada 799 manata yataq dəsti var. Adam baxdıqca baxır. 899 manata qonaq dəsti var ki, təsəvvür edən ki, adam elə belə ağzı açıq qalır. 1000 manat da deyil, 899 manata çatdırılma, quraşdırılma, Belisə Mebel, hörmətli... Quran xanımlarımız, gedin Sumqayıtda, 1-ci mikrorayonda Belisa mağaza köhnə, Orbita mağazası. Deməli, Türkiyənin məşhur pərdə brendləri 15 manatdan başlayır. Təsəvvür edirsiniz, pərdələr, tüllər, aksesuarlar. Mən oranın müdiriyyətin buradan salamlayıram və ona təşəkkür edirəm ki, Sumqayıtda nəhayət ki, belə bir məkan açıldı. Ən ucuz və ən yüksək belə deyim, kalitəsi olan o mebellər artıq Belisa mebeldə. Mənim orada bir Mebeldən xoşum gəlib. Mən buradan səslənirəm Belisa Mebelin rəhbərliyinə. 459 manata və bundan xoşum gəlir. İstəyirəm ki, bunu bizim studiyamıza sabahları gətirsinlər. Bizim qonaqlarımız bax, bunun üstündə oturur. Həm də görsünlər tamaşaçılarımız ki, orada nə cür ucuzluqdur. Bu Mebeli görsədək, Nərman. Çox keyfiyyətlidir. Orada bunu gördüm, sözün düzü gözüm tutdu. Nərman, bunu göstərək, Nərman. Bax, bu vara, bu. 459 manada bunu istəyirəm ki, bunu sabahları gətsinlər bizim studiyamızda. Qonaqlarımız otursunlar bunun üstündə. Belisa Mebeldən bax, bu hədiyəni istəyirəm və gözləyirəm. Reklamlar da efirimizdə. Reklamlardan sonra davam eləyəcək. Diqqətiniz bizdə olsun. We'll be right back.
ay sən də saç qoymayıb qalsın. Məhəbbət səni yev bitirib ay vidadi. Doktor. Doktor, insan hər yaşda ümumiyyətən sevə bilər də, hə doktor. İnsan yaranandan ölənə kimi sevir. Sevir və ya sevilir. Aha. Sevgi qutaran günü insan qutarır. Doğrudan. Sevgisiz insan susuz ağaca bənzər. Susuz bitkiyə bənzər. Qupquru olar. Və sevgi görürsən olanda ana sevgisi olur, sonra uşaq sevgisi olur. Ümumilikdə? Ümumilikdə sevgili sevgisi olur. Evlad sevgisi olur, nəvə sevgisi olur, atana sevgisi olur. Hər sevgi gülə çiçəyə sevgi olur. Əsas odur ki, sevgi hissi olsun, vidadi adamın ürəyində. Əsas amaçlarımız, vidadi büyük nəğməli qonağımızda Seyfəddin Əsəd Respublikada təbii üsullarından bilirsiniz ki, nömrə 1 müalicə həkimidir. Seyfəddin Əsəd hal-hazırda Prelim Klinikasında çalışır, orada təbii 1-ci mərtəbədə təbii üsullarla müalicə mərkəzinin direktorudur. Valla, müğənnilərdən çox Seyfəddin doktor hər gün efirlərdədir, müxtəlif telekanallarda da həftəmizin ikinci günləri də mənim yanımdadır. Bütün çərşənbələrimizdə bir yerdə olacaq. İndi səfəri var, o barədə danışacağım. Doğrudan elə sevgi də var ki, adam, mən məsəl üçün bütün məsələlərdə bəlkə də cəsarət deyəm, amma bu sevgi məsələlərində biraz içimdə qorxaqlıq var. Çox götür-qoy eləyirəm, çox bəlkə də yaxşı xasiyyət deyil, hə, doktor? Yox, o da sevən adamda qorxaqlıq olur. Sevmən adam nədən qorxulacaq? Doğrudan. O sənə sevgin, böyrünü göstərir. Hər gün gəl, bir ondan arı vurum. Ona heç nədən qorxmayacaqsın. Qorxmayacaqsın ondan sonra. Həqiqətən, belə içində çox götür qoy edirəm, çox çək çevir edirəm, çox ölçüb biçirəm. Bu məsələdə, bütün məsələlərdə çox cəsarətliyəm, çox riskliyəm, bilirsiniz də məni. Bəzən əməkdaşlarımız mənə deyir ki, deyirəm, filan şey eləmək istəyirəm, onu eləyəcəm. Amma bu məsələlərdə biraz çox çək-çevürçüyəm. Əslində, sevən ürəyim var, ha. Nə böyüklükdə sevən ürəyim var? Sadəcə olaraq biraz çək-çevürçüyəm. Biraz bıraxıram zamana. Onun qapısını biraz daraltmaq lazımdır, o sevgi qapısında. Çox böyükdür. Yox, böyük deyil, əslində, balacadır. Qıraqdan elə görsən, elə bilirlər ki, ay Allah, bu sevir, sevilir. İnanın ki, heç nə yoxdur. Qıraqdan elə görsənləm. Həqiqətən eşidirəm, mənə yazırlar. Görürsən, bu mənim haqqımda yazıb bunu. Amma əslində, o göründüyü kimi deyil. Deməli, əziz tamaşaçılarımız, bilirsiniz ki, neçə aylardır bizim mətbəximizi dayandırmışdıq burada. Artıq sabahdan etibarən biz mətbəximizi işə salırıq. Çünki mənə çox zəyinlər, istər evdar xanımlar, istər subay xanımlar, hamısı mənə yazırlar ki, niyə mətbəximizi dayandırdınız? Mətbəximizi dayandırmamış. Sabahdan gözəl təyamlarla müxtəlif restoranlardan aşbazlarımız olacaq, evdar xanımlarımız gələcəklər, bizim sənət dostlarımız gələcəklər. Bir də gördüm, vidadini də çağırdım. Gəlsin burada bizim üçün bir Cəlilabad mətbəxini nümayiş elətdirsin. Demək ki, əziz tamaşaçılarımız, sabah amma New City restoranından Rəcəb Usta burada olacaq. Həftəmizin 3 günü, bu həftənin 3 günü burada olacaq Rəcəb Usta. Rəcəb Usta dünyaca məşhurdur. Onun yeməklərini mən dadmışam. İstəyirəm ki, gəlsin sabah burada o gözəl yeməklərdən hazırlasın. Özə demişəm, mənim üçün Naxçıvan mətbəxinə müraciət elə bu 3 günü. İndi bilmirəm, Qəbələ mətbəx olacaq, yoxsa Naxçıvan mətbəx olacaq bu 3 günü. Sabahdan Rəcəb Usta buradadır. Mən Nisot restoranının rəhbərliyinə də buradan təşəkkürümü bildirəm ki, o cür gözəl ustanı işindən ayırıb bizim yanımıza göndərir. Doktor, sizin səfəriniz var. Eşitmişəm ki, harasa yol alırsınız. Nə səfəridir bu? Hara gedirsiniz? Bu peşəklə. Bizi qoyub gedirsiniz. Olmayasınız verilişdə. Gələn həftə olacaqsınız deyəsən. Gələn həftə olacam deyəsən. Bu gün ay, demək, 6-sıdır. 6 ilə gələn həftə olacaq. Olacaqsınız. Ondan sonra hara gedirsiniz? Nə olar, mən də aparın. Ayın 18-i gedirəm. Kim hara gedir, deyirəm, mən də aparın. Çexiyə, Praqaya gedirəm. Oradan 22-si gedirəm Rumuniyaya. Rumuniyanın Kluş şəhərində böyük bir dünyəvi kongres var, apiterapiya üzrə, ağrı məhsulları üzrə və orada da yəqin ki, mənim də bir çıxışım var və bu sürədə insanları maraqlandıran, məni hər yerə dəvət elən, indi avqustun 15-18-də Polşaya dəvət eliblər,
bu miqrenə əlaqədar olaraq artıq səsimiz yayılıb və dünyaya onunla əlaqədar də xarici ölkələrdən bu il şahid olacaqsınız, tez-tez xarici səfərlərdə olacağım. Və təbii həm deyəcəm, öyrədəcəm, həm də çox şey öyrənib gətirəcəm gözəl Azərbaycanımıza. Gözəl Azərbaycanımıza. Bizim də əslində səfərlərimiz var. Doktor, gələn dəfə gedəndə əslində çox istəyirəm ki, doğrudan çox istəyirəm ki, nə olub, rejissorlarımız deyir, niyə bugün gəlməyib Rəcəb usta? Acımsız yemək adı çəkən kimi o dəqiqə bunlar yemək istəyirlər. Rəcəb usta sabah burada olacaq. Ya Naxçıvan mətbəx olacaq, ya Qəbələ mətbəx olacaq. Üç gün burada olacaq, New City restoranından gəlir Rəcəb usta. İndi görün də burada nələr olacaq, nələr. Doktorumuzun da növbəti həftə mətbəxtə qidalarla bağlı sizə təqdim edəcək məqamlar olacaq. Çünki yazdı, artıq qidamıza fikir verməliyik. Doğrudan doktor, indi bizim əslində səfərlərimiz var. Biz yol alırıq həftəmizin 3 günü Rusiyanın paytaxtı Moskva şəhərinə. Ayın 16-sı, 17-si, 18-i biz Moskvada olacaq. Bütün təşkilatın məsələləri öz üzərinə götürən mən çox hürmətli polkovnik Qalib müəllimə təşəkkür bildirirəm. O cümlədən Hüseyn müəllimə təşəkkürümü bildirirəm və bizim sevimli müğənnimiz Rəqsanə xanıma, onun həyat yoldaşına təşəkkürümü bildirirəm. Rusiya tez-tez gedib gəlirəm, amma Türkiyə getmək istəyirəm. Nədənsə beynimə düşüb ki, iki günlük də olsa Türkiyə gedim, gəlim. Türkiyədən də mənə dəvət ediblər arıçılıq üzrə. Aha. Sağlıq olsun, qaydanda yəqin ki, Rumuniyadan qaydanda İstanbulda o görüşü təşkil, görüşü keçirib qaydacağım bak. Tək gedirsiniz, yoxsa cüt gedirsiniz, soruşma qayb olmasın. Valla, nə cür fikirəşsən elə fikirəş. Aha, tək baxma, tək getməzsən. Yanında yoldaşların olar, həmsə həmişə gedəndə. Yox, həmişə cüt gedirəm, çevri ilə gedirəm, ancaq bu elmi... Yox, tək gedirsən, qaydanda cüt gələrsən. Elmi konferans olduğu üçün bura tək gedirəm. Ha, bura tək gedirsən, qaydanda inşallah cüt gələrsən. Çünki keçən dəfə də tək getdin, cüt qayıtdın. Yox, üç nəfər qayıtdınız da, gəl Qazaxıstandan. O həkimləri gətirmişdim bura, yadında deyil. Başqa yeri yozursunuz, mən başqa şey deyirəm. Mən heç nə yozmuram. Diqqətlə belə baxırsınız. Çox rahatam, deyirəm, gəmini görüm, hara sürəcəksən, necə istəyirsən. Tam sərbəst. Valla, keçən dəfə getdi Qazaxıstana. Oradan, Qazaxıstan idi ora? Dəli. Üç nəfər qayıtdınız, tək getmişdim. Yəni, üç nəfər qayıtdınız, həkimlərlə qayıtdı. İndi bu dəfə görək kimlə qaydacaq, nə tər olacaq? Sağ olun, bizə qayda bilək. Tək darxarsan, nə olur? Salamat qayda bilək, qalan problemlər yoxdur. Aha, tək darxarsan. Demək, reklamlarımızın vaxtıdır. Əslində, mən danışmaq istəyirəm sizə bir tək... Təmizlik dünyasından emin təqdim edək. Eniz təmizlik dünyası, doktor, həqiqətən də fərqli bir ünvandır. İnsanların qayğısına qalan təmizlik şirkətidir. Bax, evinizdə divanınız, kreslovuz çirklənibsə, tozlanıbsa, ləkələnibsə, Enizə zəng vuracaqsınız. Azərbaycanda ən ucuz qiymət Enizdədir. Ən ucuz qiymət. Başqaları gəlib divanı 100 manata, 80 manata təmizləyirlər. Bunlar da 50-cə manatdır. Xalça, palazları iki günə əl dəymədən görürsünüz efirdə. Antibakterial maddələrlə yuyurlar. Neçiyə? Kvadratını 250 qəpikdən. Yorğan döşəkləri çırpırlar, didirlər, üzdüyürlər, sırıyırlar. Day, bundan artıq nə istəyirsiniz? Restoranlar, atellər, idarələr, müəssisələr, stollarınız çirklənibsə, sizə xüsusi indirimlər var. Stollarınız çirklənibsə restoranda, sonra yerə vurulan kavralitlər çirklənibsə, pərdələriniz çirklənibsə, zəng vurursunuz, gəlirlər, yerindəcə təmizləyirlər, xüsusi aparatlarla, yerindəcə antibakterial maddələrlə təmizləyib gedirlər. Mən çox təşəkkür edirəm Enesə. Biz reklamlara ayrılırıq. Reklamlardan sonra qaldığımız şəkildə davam eləyəcək. Bizdən ayrılmayın. Davam edirik. Əziz tamaşaçılarımız, sponsorlarımızın hər birinə təşəkkür edirik. Seyfəddin Əsədlə əlaqə saxlamaq istəyənlər buyursunlar. Nümrələri təqdim edək. Emişko nümrələrimizi təqdim edək.
Bizim komandamızdan yoxdur da, həqiqətən. Bizim komandamız tam fərqli bir komandadır. Mən Kamrana da təşəkkür edirəm, operatorumuz. Nərmana da təşəkkür edirəm. Bir də görsən dalaşırıq, bir də görsən barışırıq. Yəni, söhbət işdə gedir. Belə dalaşmırıq, tamaşaçılar bilər ki, qırğınsallıq burada yox. Amma işin ortasında bir dürüstlük var, bir doğruluq var ki, hamımız işimizə görə doğrudan ona bax, o birisi deyir ki, mən də buradayım. Səs rejissorumuz Yaqıbdan söhbət gedir. Həqiqətən bizim komandamız o qədər həvəslə işləyirlər ki, mən onlardan həvəs alıram. Və bu da yəqin ki, tamaşaçılarımıza yanımsayır. Nə qədər vaxtımız qalır mahnıdan əlavə? Azaltmamsan vaxtımızı. Mahnıdan əlavə nə qədər? Dəqiq olsun. Bizim hələ 15 dəqiqə vaxtımız var, axı emin. Aha, yox, biz tamamda qutarıq, vaxtımız uzadılıb, yəqin rejissorlarımızın xəbəri yoxdur. Vidadi, hansı bəstəkarlarla çalışırsan? Bəstəkarlarla deyəndə, Samir, deməli bu axırıncı oxuduğum üçüncü mahnı, həm ona klip çəkilib. Dünya TV-də də bir ay getdi o klip. Bax, bu oxuduğum mahnılar, Dünya TV-də gördüm. Hansı mahnı bu Məhəbbət ağlatdı məni. Ki mahnısı var. Bunun demək sağ olsun mənə köməkləyən uşaqlar İlqar qardaşımdır, sonra İmran qardaş oğludur. Bunlar mənə kömək ediblər. Bunun həm də klip adında mənə kömək ediblər. Bir də onun bəstəçisi Kamran Mustafayevdir. Teymur əminin əmsi oğlu Kamran Mustafayev. Teymur əmi çoxdan da yoxdur, doktor. Gərək deyəm, xaricdən qaydanda onu da gətirəsiniz bura. O bir mahnında demək Vüqar Ələkbərov, Divanə Bülbül. O da hal-hazırda Sumqayıtda yaşayır. Amma o birisi mahnında bəstəçisi Füzuli Səlimovdur. Vidadi, sənin telefon nömrən neçədir? 050 050 350 350 96 77 96 77 Deməli, Vidadini axtaranlar, arayanlar, Vidadi ilə ailə qurum əlaqə saxlamaq istəyənlər 050 ilə 350 96 77 Çox gözəl səsi var. Çox gözəl. Bu mükəmməldir oxuyur. 050 ilə 350 96 77 Vidadinin əlaqə telefonudur. 35 illik sənət səhnə təcrübəsinə maliksən. Neçə illər, 35 ildir toylardasın, hə? Bəli, 35 ildir. Qazandıqlarını neynəmsən? Hara yerimsən? Yerini doktorla mənə denən. Heç kimə deməyəcək. Sindən sonraki xeyrə qismət olsun. İnşallah. Doktora bayaq söhbət elədim. İndən sonraki xeyrə qismət olsun. Ailədə heç kim heç nədən sığortalanmayıb. Həqiqətən. Həyat. Həyat da heç kim heç nədən sığortalanmayıb. Bir də görürsən ki, doğrudan elə bir hadisə ilə qarşılaşırsan. Həyat bizə elə acılı, şirinli sürprizlərin görsədir ki, deyirsən, bundan sonra yaşamaram, bundan sonra dayanmaram. Amma insan dediyimiz məxluq bəndə hər şeyə alışır. Hər ağrı ilə, hər acı ilə yaşayır. Dəhşətlisi burada, deyə, doktor? Dəhşət. Ancaq bütün hallarda dünya böyükdür, həyat böyükdür, ürək hamısından böyükdür. Yaşamaq, yaşamalısan, Samir bəy. Çünki yaşayanda da yaratmalısan nəyisə, balaca, böyük, kiçik nəsə yaratmalısan. Amma insanın gözünün işığı sönür. Baxır, yaradıcı adamsansa sönmür. Özünə qapılırsansa sönür. Mütləq yaratmalısın. Gözün oynur, gözündə böyük işıq var. Nədir, bu dəqiqə mənlə söhbət edirsən, ətrafda hər şey diqqətindədir. Mən hər zaman fikir verirəm. Və o qoymur, beyni istirahat eləməyə qoymur. Axtarırsan, nəsə tapırsan. Mən hər dəfə görürəm, proqramın içində çox qəribə birdən qeyri-adi fikirlər gəlir və onu yerinə qoyursun. O, bir yaradcılıqdır, istedaddır. Ancaq insanlar da var, o ki, kim ki qapıldı özünə, o dediyiniz kimi gözün ışığı da sönür, nuru da sönür, ideya, fikir, hamısı sönür və insan sönünü gözləyir. Ondan böyük faciə və bədbəxtçilik yoxdur. Ona görə də mütləq yaşam eşqi, həyat eşqi ən yuxarıda olmalıdır. Sağlamlıq ən yuxarıda olmalıdır. Allahın insana verdiyi ən böyük var dövlət sağlamlıqdır, Samir bəy. İnsanlar bugün bəzən görürsən ki, müəyyən maddiyyətlərə görə sağlamlıqlarını itirirlər ki, maddiyyətimi qazanım, imkanım var. Sonra maddiyyət olur, çox təsir. Sonra sağlamlığını qaytara bilmir, bərp edə bilmir, ömürü itirir. Ona görə birinci ilk növbədə Allahın əmanət verdiyi sağlamlığı qorumaq. Sonra qalan şeylə, inan sizə inandırıram ki,
Çox olanda çox xərcləyirsən, az olanda az xərcləyirsən. Həmişə şükür de və çalış. Bəli. Yekunlaşırıq artıq əziz tamaşaçılarımız. Səfərdən əsərdən əlaqə telefonlarını görürsünüz. İnstagramda var. Ondan sonra doktorsevərdin.com saytı şəxsən fəaliyyətdədir. Nə suallarınız, nə sorğularınız olsa siz bizim digər efirlərimizdə də mən təqdim etmişəm. Edəcəm də siz Səfərdən əsərdən bax bu şəkildə əlaqə saxlaya bilərsiniz. Bütün növ xəstəliklərin təbii üsullarla müalicəsi, məlhəmlərlə, bitkilərlə, arı məhsulları ilə, arı ilə, zəli ilə və xüsusi yetişdirilmiş müalicəvi qurbağalarla siz bax bu xəstəliklərdən tamamilə azad oluna bilərsiniz. Mən Vidadi sənə təşəkkür edirəm bugün gəldiyin üçün. Cəlilabadın sən gözəl səslərindən sən, həm səmimi insansan. Bugün səndən tanış oldum. İlk dəfə idi, yoxsa bir dəfə də olmuşsan deyəsən? Hə, nəğməli dünyada olmuşam da sizin verilişdə. Nəğməli bu verilişdə birinci dəfə idi. Burada birinci dəfə. Çox sakit bir insansan, mən belə təsir bağışladım. Çox sağ olun, minnətdar. Abırlı, həyallı, ismətli, bax, həm də gözəl sənəti var. Həmişə toylarda olasan, həmişə gözəl məclislərdə olasan. Sənin telefonunu yenə söyləyirəm, 050 ilə 350 96 77 əlaqə telefonudur. 050 350 96 77. Doktor, sonda nə deyirsiniz samosaslarla? Təşəkkür edirəm. Mən də həyat elə gətirmiş ki, mən bir gün burada olmamalıydım. Tamam, başqa bir səbəbdən. Ancaq canlı efir olduğu üçün, sizə böyük bir hörmətim olduğu üçün mən bu gün gəlmişəm və buradayam. Və sonda nəsə, çox xırdalamadan sizə təşəkkür edirəm. Maraqlı bir veriliş apardığınıza görə. Vidadi bəyə təşəkkür edirəm. Çox gözəl bir səsini eşitdik. Bu gözəl kollektivə təşəkkür edirəm. Dünya TV-nin bu gözəl kollektivinə ki, çox maraqlı apardılar. Və sonda bizi izləyən izləyicilərə deyirəm, nə yaxşı varsınız. Cilafət xanım başda olan hamısına təşəkkür edirəm və deyirəm Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın. Biz də Gülafət xanımı salamlayırıq, tərtərdən günləri salamlayırıq. Hər kəsə təşəkkürlər. Hörmətli tamaşaçılarımız, proqramımıza Xəlifə Şadlıq Sarayının, NS Təmizlik Dünyasının, Avesto Qrupun, Rekord Günə Baxan Tumlarının, Milana Hospitalın, Masla Dobra Yağlarının, Kon Diyetin, Silik Plasterin mayı divar örtüklərinin, Slabadanın gözəl təbii ərzaqlarının və o cümlədən Belisa Mebelin sponsorluğu ilə baxdınız. Proqramımızda reklam yerləşdirmək istəyən şirkətlər buyurub 055 ilə 269 31 39 nömrəsi ilə şəxsən mənimlə əlaqə saxlaya bilərlər. Və mən sonda geyimimə görə Zozana təşəkkür edəcəm. 050 051 055 302 17 17 əlaqə telefonlarıdır. Saç düzümümə görə də Art studiyasında çalışan usta Mirimizə təşəkkür edirəm. Əli qolu var olsun. Sabah eyni saatda, eyni vaxtda, amma fərqli qonaqlarla qarşınızda olmaq ümidi ilə sonda gözəl bir ifa ilə ayrılıram sizdən. Özünüzə yaxşı baxın. Kimin əşirin, kimin əyazı, kimin əşirin adı dünya, kimin əşirin, kimin əyazı, kimin əşirin adı dünya, kimin əşirin, kimin əyazı, kimin əşirin.